Size. Gel çık da. Ay geldirem gör ne gündüz. Ya çefer senden gözlemezdi. Bu nedir mi kardeşim? Nuşkan Uzgar aldı. Gelip çıkmırsan abi sen. Bir sana kardeşimiz var. Bilirim de. Ona değilsen. Ben konakları saat 10'dan çağırırım. Özüm de gelirim 11'in yarısı. Ona göre budur da. Şimdi bu dakika Leyla'nı ben çağıracağım. Hı. Leyla sizin şekilimizi çekecek. Gidende de özünüzü gösterecek ki görün ne gündesiz. Leyla gelmeyen balan bir dakika zahmet olmasa. Gel Cevher Emin'in, Arzu Emin'in şekillerini çekilin. O görsünler ne gündediler gündeleri. Leyla çok soğumayan balan. Minnettarım sana. Salam aziz tamaşçılar, her birinizi hoş gördük sevimli kanalda Çingiz'in saati. Artık görürüz ki 11'in yarısıdır mənim saatimdə. Hədə biliriz ki qonaqları tez dəvət edirəm. Bura saat 10'dan gəlirlər. Artık baxıram, görürəm ki qanları qaradır. İndi maşallah yavaş yavaş onların rəng rufları gələcək. Qonaqlarım da çox dəyərli dostlarımdır bu günləri. Xalq artisti, dəyərli sənətkarımız Cəfər Nami Kemal bizi inəndir və dəyərli müğənnimiz, çox yaxın dostumuz. Vallahi billahi bu müğənnidən doğrudan da həm özündən, həm səsindən, avazından yoxdur. Arzu Rızaya bizi ilə bərabərdir. Xoş gördük hər bir üzü. Necəsiz, nə var, nə yox? Çox sağ ol, xoş günün olsun. Baxa bilirsiniz bu saata? Baxa bilirsiniz, səhərdən saata baxırıq. Mən dostlarım, siz əzizlərim, siz bizə o vaxt elə bilirdilər ki, biz qardaşıq, Əhmədovlar nesliyik. Bəli. Cəfər əzizim, nə var, nə yox qədəsində? Salamatçıl, salamatçıl. Mən hər birinizi çox istəyirəm. Belə bir sualım var qonaqlara ki, gülüşü necə qəbul edirsiniz? Gülüş ümumiyyətlə, zarafat gülüş nə deməkdir sizin üçün? Onu Cəfər mənim desə, birinci cavabı birinci versə lap yaxşı olar. Hə də. Gülüş geri mənalı gülüş olsun. Əsas o da da. Şit gülüş, mənasız. Ümumiyyətlə, teatr aləmində vəziyyət komediyası daha təsirli olur. O vəziyyətdən çıxış eləyərək gülüş doğur. Bu daha inandırıcı. Yəni, sözlə güldürmək o qədər də mürəkkəb işləyir. Yəni, elədir. Əhmədov yadıma gəlir də bir vaxtlar, doğrudan da bizim elə mən də o dövrümü atıram sizin dövrə ki, yəni o püxtələşən vaxtlarım idi. O vaxt biz daha çox nələrəsə gülürdük, kimlərəsə gülürdük, o böyük sənətkarlara gülürdük. Hətta onlar nəsə bir replika atanda baxırdıq ki, bunu Əliyağam belə dedi, Süleyman Əskərov belə dedi. Yəni beynimizdə həkk olurdu, qalırdı. İndiki o bayağı gülüşlər var, hərdən o kinoda şəkilləri, bir iki saatlik, iki saatlik kino teatrlara, premieralara hətta dəvət edirlər. Adam fikirləşir ki, gedəcəksən, mənasız gülüşlər var orada da və ona baxıb gülə biləcəksən, gülə bilməyəcəksən. O vaxt daha çox gülürdün, indi daha çox gülürsən. Əlbəttə o vaxtı. Ölənlər rəhmət. İndi gülmək olmur axı. Ay, sağ ol. İndi ağlamaq olur. Ağlamaq. Düzdür, düzdür. Adam yüreği ağrıyır. Səhnədə onu göstərə bilmədiyimiz, kadr arxasında olan o gülüşlər var. Onu özümüz bilirik də. Görürsən, kimsə sənə bir lətifə danışır. Heç belə bir mənasız bir lətifədir. Danışır, danışır. Sonra bir evdə bir də görsən, dişlərimi yoğursam. Ya görsən ki, elə bir oturan yerdə yadıma çıxı ki, bu nə tıfoy bir şey danışdı filan kes, indi yadıma düşür məni. Yelə əksinə, yaxşı şeylə danışır ki, adam ağlamaq istəyir. Aysa. Bu çatdıra bilmir yumu. O da var. Arzu, buyur əzizim, buyur. Bizim nə demək istəyirəm? Arzunun özündə qəşək o. Onu həmişə arzulamışam görməyə. Adam arzulayır arzunu görməyə. Məsələ, sən nə dedin? Mən çox diqqət eləmişəm. Güldürmək ağladmaqdan çətindir insanı. Yəni, bir kövrək bir şey yadlaşır, görsən ağlama. Amma güldürmək çətindir. Çünki sən ciddi adam sonra oturmuşsan, məsələ, tutaq ki, zalda, məsələ. Biri sənə indi güldürür, biri yox.
profesyoneldan danışıram. Sənin güldürmə əsas məsələ budur. Çox olmuşuq sənə neçə bir tədbirlərdə orada bizi güldürmək istəyiblər amma güldürə bilməyiblər. Belə baxmışıq. Hətta mənim yadımda da bir veriliş vardı. Orada biz o belə talant seçirdik, nəsə belə bir şey. Axırda biri özünü öldürdü, öldürdü. Axırda talant Çingiz qeytdi ki, hə, Çingiz mənim, sizin biz də jüridə oturmuşuq da. Cəfər mənim də orada iştirak edib. Həmin o elə o verilişdən dedi. Qeytdi ki, biz ya Çingiz mənim, sizin rəyiniz necə olacaq yəni bu? Dedi valla sən nə vadar elədi ki, görəsən bizə də burada əziyyət verəsən özünə də. Yəni bilirsən o sözün özü artıq gülüş yaradı. Sonra bir dənə sehrbaz var deyə tapa bilmədi, tapa bilmədi. Yəni bilirsən mən o lətifədən danışdım. Bir dostumuz var, əla lətifələr bilir. Amma danışıq qaydası var da o necə deyim təqdimat məsələsi. Bəli. Onu təqdim edə bilmir. Danışır, danışır, danışır. Gülməlidir ya, gülməyə gəlmir adam. Axırda belə baxırıq. Axırda bir dostumuz bir kəlmə sözlüdür ona. Adını çəkmirəm, tanıyırsan kimdən danışıram. Qeytdi ki, baxdı baba belə. Sən kədərlə danışdıq ki, birdən kədərli baxaq buna baba belə. Anekdotdur ya. Bu da başladı gülməyə. Nə oldu gülün də? Filan kəs. Sən bir də anekdot danışma. Bax bu kəlməyə görə da öldü gülməyə. Yəni o böyük bir şeydir. O Hasan bir işdə. Sən yadındaydı, Noruz'a çəkilirdi. Bəli, bəli. Allah rəhmət eləsin Nuri yani. Allah rəhmət eləsin. Vay, vay, orada nə qədər duzlu momentlar oldu oradakı. Yəni ki, onları biz bilirik də o. Maşallah, Cəfər qardaşımız bir qəşəng bir başına bir iş gəlmişdi o vaxt. O vaxt muskomediyaya girən vaxtlarda. Demək, qulaq sənə üçün bəlkə də yenilik olacaq o. İncəsənət institutuna girib, buna da deyiblər ki, təcili işləməlisən. Bu gecə girib oxuyur gecə. Buna deyiblər ki, gündüz işləməlisən. Və bu da müraciət edir. Allah rəhmət eləsin qəni-qəni Vaqif Ağayevə. Əli Ağa əmin oğluna. Ha, məndən də o imtihanı götürəndə restorasyon sənətinə iminlə hələ Vaqif müəllim götürmüşdü imtihanı. Mən də üzr istəyirəm ha, yeri gəlmiş deyim onu. Mən də indi bir şey göstərməliyəm, bir paroziya göstərməliyəm. Mən də rəhmətli Əli Ağa əmin sesi ilə başladım da. Hədi beni senin için. Ben o temperla da yani böyle. Baktı böyle. Ben de bilmi ne? Bilmiyordum. Ki bu bunun oğlu. Baktı böyle. Sonra dediler ki biz var. Dedim ha yaxşı. Sen şey keçtim. Yani ki böyle de yani ki sen o yadıma düştü benim bu vaxtdan. Ha neyse. Sözümü kestim. Demek gelir o yana. De kalanda özü danışacak. O evvelde danıştı. Ben Əliyağın oğlu Vaqifle dostuydum. Ama öyle dostuydum. Çok yakın. Sonra da bana ders dedi bu. İnstitutta ders dedi. Mən başqa yerdə işləyirdim, da adını çəkmirəm. Oradan çıxdım, Vaqif rastlaşdı, Vaqif, neynirsən sən? Deyirəm, işləmirəm, gec həni muskomediya işə düzəldi. Dedim, düzət də. O üçün getdi, danışdı, gəldi, prikazımı verdilər. Elə oldu ki, məndən xoşları gəlmədi, mən başqa sahədə işə götürmüşlər məni. Mənə də katib edir ki, sən işdən çıxaracaqlar, mən eşitmişəm, otaqda danışıblar. Mən də əskər gedməliyəm. Deyirəm, işdən gedim əskərdə. Neysə, Vaqifə rast gəldim, indi rast gəlməyə Allah rəhmət eləsin. Deyirəm, o Vaqif, mən eşitmişəm, mən işdən çıxaracaqlar. Cəfər, sən heç kəsə demə, mən deyərəm, paxan gələr, hər şeyi düzəldər. Sən demə. Deyirəm, yaxşı. İçindən bir-iki gün keçdi, katibə mənə dedi ki, sənin haqqında deyiblər, prikaz yazaq, qovulmaq vardır. İşdən çıxarmaq var. Təzə girib, işə çıxardılır. Mən gəndə rast gəldim, Vaqifə, deyirəm, mən işdən çıxarırlar axı. Cəfər, mən demişəm, paxan gəlir, hər şeyi düzəldir. Paxan da Əliyağan deyir. Sən demə. Qalmışam belə. Bir gün gəldim, gördüm, prikazımı vurublar, divarır ki, uboli strabotir. Neysə, o kağıtı çıxartdım, indi də məndə evdədir, qoydum cimmə, gördüm, Vaqif gəlir. Dedim, Vaqif, məncə vot-votlu yəmirəyəm, mən gedirəm, mənə çıxardılar. Demirəm, mənə çıxardıblar. Mən dedim, bax, Cəfər, sən heç kəsə demə. Mən demişəm, paxan gəlir, hər şeyi düzəldir. Dedim, mən nə düzəldir, çıxardıblar mənə işdən. Nə paxan, nə deyim? Demirsən də kiməsə sən də. Aynen, mən elə sağlamam. Demirsən də. Yox, ötürü Ərsənə oxuyur ki, Əhmədov, Cəfər, Nami, Kemal oldu, işdən azad. Yağın kiməsə demirsən sən. Ona görə belə çıxır. Madam ki, elə Cəfər, sən buradasa, qadasın hamı, istəyərdim elə sənin bir fragmentindən
bir balaca bir tamaşa mı deyim, səhnə mi deyim, izləyək. Ondan sonra yenə söhbətimiz davam eləsin. Belə mənim əzizlərim, Çingizin saati efirdədir. Bilirəm, bizə baxırsınız, bizi izləyirsiniz. Vallahi biz də siz çalışırıq. Cəfər müəllimdən gözəl bir səhnə baxaq. Biraz da oradan da gülək inşallah. Bizi ilə bərabər qalın. Diqqət ekranlara, buyurun. Sağ ol, Angelika. Səsini eşittim. Oh. Cənab Şulz, vətək, sənin məlumatın var. Hədən mən nömrəni yığmamışam, hədə. Xarab olurum, gedəmən. Əssalam, reis. Necəsən? Hədən marif dedi. Da? Darıxmısan, hə, mənim? Səsim üçün darıxmısan? Da? Adım mən sesimi zapis eləyim. Veririm sənə, xərdən qulağa sarsam, Allah güldürsün də məni. Nə? Qulaq as, adı yox idim burada da, gedmişdim. Nə, Karlov vardaydım. Nə, dincəldirdim. Nə, dincə qoymuşdum özümü. Üç ay. Nə, adı havası da yaxşıdır, suyu da, mineralini filan. Amma... Hava aparmıştım, daşkesen havası aparmıştım balonda, ondan nefes alırdım da. Glagas, sen de orada stolun üstünde cinayet mecellesi kitabı var. Ne? Neden ne üç müşketör edin? O da senin üç müşketör okuyan vaktindi. Cinayet mecellesi kitabını aç. Da. 179, 3'ün ikisi, menimseme ve israfçılık bendi. De. De onunla tanış ol, sonra gel mehliye. De bizde konkurs geçirilir senin, haberin yok. De temir yerinde bir kise simen tapanı hediyemiz olacak. Adın ne çok danışırsan sen adın Suluşi. Devay. Sebirsizliğinle gözleyirim seni. Sağ ol. Of. Aa. Tölesmirsiz ki. Tölesmeyin. Eve gide gitti size sürprizim olacak. Ben bilirim ki sizin çekilişleriniz de... Böyle bizim Eva... Allah Vaqif müəllimə can sağlığı versin. Onun çox maraqlı düşüncələri, mənim üçün maraqlı onun fikirləri, düşüncələri, çox maraqlı ideyalar olur. Və belə bir ideya vardı, orada bir yerdə Space telekanalında bir televiziya tamaşası idi. Yadımda da öyle, yalan deyərəm, ya Noruz bayramına aid idi Cəfər müəllim. Noruz bayramı. Bəli, Cəfər müəllim orada bir yerdə padişah rolü. Resto da Şərif Qurbanəliyev idi. Çox gözəl bir sastav düzəlmişdi. Bax. Arzu da oradaydı. Ben orada cəlladım. Cəlladımı oynuyordum. Baksana oğlum, baksana. Adam yürüyor, yaxşıdır. Gel abayla. Gel oradan bakalım. Gel oradan. Ne oldu? Münet. Günler geçir. Noruz bayramı yaxınlaşır, hala cemaat gedir gəlir, nəticə yox deyə. Fal nə göstərir baxı? Qibləy aləm sağ olsun, fal göstərir ki, hər şey yaxşı olacaq. Hörmətli minətçim, bəs o fal göstərmir ki, nə vaxt olacaq, hə? Gör neçə vaxt keçib, hələ heç bir nəticə yoxdur. Təəssüf ki, mən onu deyə bilmərəm, amma rəm qatmışam. Ulduzlar deyir ki, bütün bu işlərin axırı çox yaxşı olacaq. Mən hər şeyə hazırım. Tək mənim ciyər param, gözümün ağı qarası qızım, o yana idi yuxudan. Mənə yenə papa-papa deyirdi. Hay Allah, deyirəm mən, Allah eləməmiş yıxılıb ölməm, qulaqlara qurquşum. Görmərəm onun bir də gülüşünü. Anlıyor. Ha.
Ay canım. Ne sürüz ya. Ne yaxşı o vaxtı yazdırdım bunu ya. Hele bir yüreğime dalmıştı. Gübleyi oğlum, bu ne sözdü danışırsınız? Siz hele Bahar Hanım'ın toyunda oynayacaksınız inşallah. İnşallah Allah korusun. Allah ağzından işitsin ay vezir. Qibli alem icazə verseydi, bir təklifim var idi. Buyur, gəl. Söz istəyir. Söz də sən. Yaxşı otur, gülər. Dəhrəm bir istəyir. Güldürmək də çətindindi tamaşasını. O fikirləşdirməyə məcbur eləyən, yani. Ağladmaq istəmirəm, o da çətindir. Yəni, köhnə aktyorlarımızı pisləmirəm, amma yani onların tamaşasına baxanda indiki bu tamaşaçı gülür. Bəli. Çünki o vaxtın cəmaatı ilə indiki cəmaatın arasında yerlə göy fərqi çox var. Çox deyəcək, bizim göy. Toylarda Lütfəli əminin ayaqları qısaydı, yadıma salı. Ayağım belə qoyurdu, sürüşüb düşürdü, cəmaat gülürdü. Qəşk edirdi, gülmürdü, qəşk edirdi. Valla, Hind filmindən çıxırdılar, hamısı yayladılarını sıxa-sıxa. Bəli. Hələ bir cümə axşamdan gəldilər. Bəli. Amma indi cəmaat biraz o qədər hadisələr görür, o qədər qulağı şeylər eşidir. Onları həm güldürmək çətindir, həm düşündürmək, ağlatmaq. Düşündürmək. Ona görə indiki aktorların çiyinində daha ağır yük düşüb ki, necə eləyir, hansı tərəfdən bu adama yaxınlaşasan ki, bu iki saat öz problemini yaddan çıxartsın, tamaşıya baxsın, ürəyə açılsın. Yəni, mən toyda görəm adamları, gülmür hesbətləri. Toya gəlib, əzizinin qohumunun toyuna gəlib. Öz problemləri içərdə qovr eləyir. Amma biz teatrdə çalışırıq ki, onlara hələ söz də muskomediyada. Bəli. Çalışırıq ki, bunu bir təhər o halından çıxardasan, bir iki saatlıq həqiqətən bir bazı ürəyə açırsan. Evet, oradan da Cəfər Namikəmovun danışığının özündə də gülüş var. Mənim əzlərim belə, bizdən ayrılmayın, reklamlar gəlir Çingizin saatında. Reklamlardan sonra dərhal sinəri. İnanıram ki, maraqlıdır bugünkü mövzumuz da bugünkü. Mövzu deyəndə ki, təbii ki, söhbətlər gedir. Bugünkü verilişimiz də siz üçün çox maraqlıdır. Bizdən ayrılmayın, reklamlardan sonra dərhal Çingizin saatı yenə sizlə bərabərdir. Verilişimizin sponsoru Qaplar Dünyası mağazasıdır. Dünyanın bir çox ölkəsindən Azərbaycana gətirilən istənilən dizayn və interiyerə uyğun keyfiyyətli qapıları yalnız bir ünvandan əldə edə bilərsiniz. Türkiyə, Belarusiya, Rusiya və Ukrayna istehsalı olan seyf, taxta qapıları, ev və çöl qapılarını Qapılar Dünyası mağazasından əldə edə bilərsiniz. Keyfiyyətə 5 il tam zəmanət verilir. Qiymətlər çox münasibdir. Və ən əsası, topdan və pərakəndə satış həyata keçirilir. Çatdırılma və quraşdırılma pulsuzdur. Ünvan Nəsimi metrosunun çıxışı ilə üzbə-üz. Telefon nömrələri 050-388-61-11 077-466-17-69. Verilişimizin sponsoru Qaplar Dünyası mağazasıdır. Dünyanın bir çox ölkəsindən Azərbaycana gətirilən istənilən dizayn və interiyerə uyğun keyfiyyətli qapıları yalnız bir ünvandan əldə edə bilərsiniz. Türkiyə, Belarusiya, Rusiya və Ukrayna istehsalı olan seyf, taxta qapıları, ev və çöl qapılarını Qaplar Dünyası mağazasından əldə edə bilərsiniz. Keyfiyyətə 5 il tam zəmanət verilir. Qiymətlər çox münasibdir. Və ən əsası, topdan və pərakəndə satış həyata keçirilir. Çatdırılma və quraşdırılma pulsuzdur. Ünvan Nəsimi metrosunun çıxışı ilə üzbə-üz. Telefon nömrələri 050-388-61-11 077-466-17-69. Reklamlardan sonra biz yenə sinənik. Bəli, bugünləri çox dəyərli qonaqlarım var. Dostlarımla söhbət edirəm Çingizin saatında. Həftə içi 5 gün, düz 11-in yarısında, 12-in yarısında bu saat gedir. Çox yəni baxımlı, maraqlı. Bakı kəndlərindən artıq o qədər zənglər var mənə, maşallah. Buradan salamlayıram Bakı kəndlərini, 32 kəndi. Hamı inan ki, zəng gelir, axsaqqallar zəng gelir ki, ay Çingiz, ölənlərin rəhmət. Amma adam çağır bu köyü.
köhnələri də. Çağır bu insanları da, doğrudan da bunlardan nəsə eşidiriksə, biz o saat ərzində özümüzü xoşbaxt sayırıq. Toyun içində bir də görsən ki, Arzu, gəlir kimsə çıxır ortaya, meydana çıxır, heç lazım deyir. Dəxilisiz bir adam çıxır ortaya, hər şey qalır bir qırağa, düşür ortaya, başlayır oynamağa. Bir saat, saat yarım, iki saat, andan ana ya bunu döyüb çıxarmadılar bayra, ya bunu qol deyirlər, orada da bir qırğın düşür. Heç ümumiyyətlə belə başıma işlər gəlib. Bu deyim də, bir məclisdə idi, bir yaşlı kişi deyir, gəldi, çıxdı, həmişə də bu aqsaqqal sözdür. Axı, valideynlərə söz verirsən, o, insan var deyir ki, babalarımız da gəldi, nənələrimiz də gəlsin. Adətən valideynlərə söz verirsən, birinci açılışda özüm apardığım məclisi. Ha, söz verdim, hamısı əyləşdilər, oynadılar. Biri görürüm, aqsaqqal, yaşlı kişidir, balaca boy kişidir. Onlar bir 75-76 deyib, ola bilər, 80-a yaxın yaşda. Bu, mən danışıram bir 15 ilin söhbəti. Ha, gəldi, yaxınlaşdı, ola bilər 15 olmasın, 12 il olsun, belə. Yaxınlaşdı, salam elə kimi. Salam, əzbəti, rus qeyzi işini deyiz. Mən gəlinimizin babasıyım. Mən də görən kimi, avtomatik bəzi sözlər var ki, onlar artıq buradadır da, beyindədir. Dedim, mən aqsaqqal sözünə bizim daimə ehtiyacımız olur, əziz qonaqlarımız, möhtərəm xanımlar və canavlar. Mən istərdim, istərdim sözü verim kişiyə. Kişi qeyd, yo, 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 ya qəvarit ni budur? Dedim ki, istəyirəm, möş gəlmsin. Qeyd ki, saat deməli Bakıda o, bilirsən, adətən 8-in yarısı, hələ filan vaxtlar başlayır, 8-ə yaxın. 8-in yarısı da tezə oturublar. Diskansiyaya qaçan olacaq. Mən deyirəm, bizim gör necədir, sən deyirsən, dəyişib ha zaman, zaman dəyişib. Belə baxdım kişiyə. Hələ deyir ki, babasıyam mənə. Belə baxdım kişiyə, dedim, mən çaşmışam. O, bir dənə filmdə var, o yaşı ayrı olur, başqa cildə girib. Belə baxdım da ki, bu yaşlı kişidir, bu diskoteka, nə bunu. Dedim ki, aqsaqqal, əlbəttə olacaq, yeri var, hamısının öz vaxtı var. Amma indi təzə başlayıb, Azərbaycan toydu, yəni ki, bu diskoteka, şimdi şeylər, başqa şeydir. Esnada, o, bildim də, qeyddi ki, dedim, vaxtı var, narahat olmayın, darə eləyək də, davam eləyəməz. Yo, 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 mən istəyirik, indi olsun. Adam o deyir, ağa deyir, sür dəriyə, sür dəriyə. Mən necə deyim buna ki, bəs bərə? Dedim, hə? Hə, ki, mən o şeyə kafir deyirəm, o zarafata kafir deyirik, ona min diska. Minusovkalar deyib, qız, xanım. Toy da təzə başlayıb. Təzə başlayıb, qıza belə baxdım, dedim ki, yaxşı, kafiri getir, sal şeyə, çıx qabağa. Bu çaşdı. Axı, bu vaxtı olmaz diskoteka. İndi hamısı çaşıb ki, qalb, nə məsələdir? Demək ki, indi belə istəyir, danışamıyorum kişinin yanında. İndi bu, mənə üçün maraqlıdır ki, başladı diskoteka. Mənə üçün maraqlıdır ki, bu kişi yəqin nəvələr üçün istəyir, dəyək ki, nəvələr. İndi ola bilək, Avropalaşmış nəvələrdir, bunları istəyir dəvət eləsin. Dedim, bu nə olacaq bunun axırı? Oturdum, belə baqıram. Zalda tezə gəliblər, cəmat elə, nə deyirlər? Doğu açılmıyor. Tezə, hə, oysa. Doğu açılmıyor. Tezə oturmuyor, yemeği elə, tezə daha da edirlər, yemeğiləri filan. Bu geç çıxdı zalın ortasına kişi, bu olsun. Belə, tek ha. Gəlin, gəlin, aram, mən belə baxdım, da indi məni gülmək tutur. Sesimi də çağırtıram, bilmirəm ki. Oğlan, da bu baba 8-in yansında Bakı toyunda diskoteka istəyəndə, da mən... Necə gözləyir? Nənə nə istəyəcək? Sonra bir dənə də maraqlı bir şey olub, bu əhvalat, bu yəni artıq belə anekdota dönmüş bir əhvalatdır, bu toyda olan bir şey. Tamada qeyib ki, biz, ay qonaqlarımız, baxın görün o beylə gəlin, necə də bir-birinə yaraşırlar. Bu artıq anekdota dönüb, amma olan şeydir bu olub. Görün necə bir-birinə yaraşırlar. Bax, mən elə baxıram, görürəm ki, sizin badələri istəyirəm bir sağlıq, necə ki gəlinimiz o beysiz yaşaya bilməz daha. Eləncində də beyimiz gəlinəsi yaşaya bilməz. Necə balıqsız, susuz balıq yaşaya bilməz. Elə də gəlinimiz o beysiz yaşaya bilməz. Hələ bu badələri istəyirəm, süzüm qaldıraq filan belə. Hələ bu momentdə bir dənə nənə çıxıb qabağa. Yaşlı nənə çarşablı arvat da çıxıb belə. Ay oğlum, onlar götürüb mikrofonu, indi burada nə bilsin? Ay oğlum, necə olur? Sən deyirsən ki, bu balıqsız, susuz balıq deyir, mənim yaşaya bilməz filan. Yaxçı. Mən 35 ildə həyat yoldaşımı itirmişəm. Hələ maşallah görsən, dumbul kimiyəm, yaşayıram özümüzün heç vecimə də deyir. Adə, indi gülməyə gedib zaten. İndi axı, tamadalar da özüm bilirsən, şükür Allah, çox olmuşuq zəhərimizdə. O, nə deyirlər? Onu sözü tutub, gülməyə də. Sözü tutmalıdır, yox, elə deyir. Söz bu nənədə qalmasın deyə. Bəli. Götürdü dairini, keçib edə, götürdü mikrofonu. Ay nənə, sənə qurban olum. Mən Sveç balıqdan danışıram, sənə kimi Kapçonlu balıqdan danışmıram. Adam bunu deyəndə daha farklıdır zal. Yəni, burada bilsən,
bu buna sataşdığı, ama aslında genelde cevabını al. Ama böyle bir sen sataşmak da öyle bu. Böyle yani. Yerinde, yerinde cevabını. Məqamında böyle cevabı vermeyle. Toyda ben olmuşam. Öyle adını çekmirəm kimindi. Dost adamın kardeşinin toydu. Tamadana da milisdi, o vaxt milisiydi də. Qoğumları da milisənirdi, bu tamadalıq eləyir. Bir az səsküydü, bu da durdu ayağa, Vilkanı böyle vurur, bakala, sakit olun, sakit olun, tamam sesini. Təhkür olmaq istəyirsiniz, təhkür olmaq istəyirsiniz, toyda dedim, yanımdakini dur gedək, bu birazdan döyəcək. Dur gedək bu da, hörmət olun. Söz söyləsək, eğer elə məhərrəm aydı. Təsəvvür elə, iki dənə dostum, mən də bir qırağda oturmuşam öz dostumla, bir restorandan birində çörək yeyirik. Bu iki nəfər gəldi, oturdu, ofisantı çağırdı, bir qızdı gəldi, ofisantı dedi, yaz ora iki dənə lülə, iki dənə toyuq, iki dənə dana bastırması, bir dənə də oradan litrli yarağı götürür. Mən də baxıram bunlara, yavaş yavaş bunlar vurur, vurur, vurur. Bir dənə litrliyi vurdular iki nəfərə. Çağırdı ki, bir dənə də litrliyi, bu qeydir, litr çoxdur, yarım elə yenə. Deyir, ala yox, gedəcək, bunu gedib də, uşaqsan be, ya. Danışırlar, vururlar, o deyir, vurur, bu deyir, vurur. İndi 2 litr bunlar arağı içdilər, arzu təsəvvür elə. Baxıram mən elə bunlara, məhərrəm ayı, deyirəm, ona nə vacibdir, bunu vurursunuz, ey. İndi gördülər, qabaqlandı, yemək yoxdur, belə deyə ofisantı. Xanım, bir dəvə olar sizə, bu da gəldi ki, buyurun. 2 dəvə oradan mənə üçün qaban yaz yenə, donuz. Beyirdi, aa, lazım dör, məhərrəm aydı, günahdır. Ay, ay, ay. Günahdır, ay, günahdır. Zalim oldu. Səhərdən biz neymiş? Qoy, birini bir daha anlatayım, rastırım. Mənim oğlumun özü zərgərdir, bilirsən də, rəssam zərgərdir. Allah var eləsin. Məsciddə namaz qılanda bunun kurskasına uğramışlar, içində də cəmaatın qızılları. O da oradan elə bir şey. Hə, getdi də, hə. 25 min əkəm, neysə. O adamı tutublar, indi gətiriblər məscidə bunu, ki, haradan götürdün, necə götürdün, mən doğruyam, anar da oradadır. Boşun, anar deyir ki, orada qızıl heç, orada brilliantlar var idi, bahalı. Başqa adamdır, fransız qıbrıya. Onlar heç olmasa qaytaraydın, yox idi orada. Deyir, var idi axı, necə yox idi orada, mən cibimdən götürdüm. Yox idi, məscid axı yox idi, deyir. Məsciddən uğurluq eləyir, məsciddən deyir. Vay, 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 vay. Çox dəhşətli bir şeydir, həqiqətdir. Madam ki, sən buradasan Arzu, Prime Shock'da da ad günlərində yaxşı mahnıların varsa, Prime Shock'dan sizə bir fragment, sən mahnını verək, insanlar biraz feyziyəb olsun. Belə mənim əzlərim, Arzu Rızayev bu günləri bizimlə bərabərdir. İstəyərəm, o da ilə Prime Shock'dan onun bir gözəl mahnısını eşidək bərabər. Buyurun, diqqət ekranlara bax. Sovetlər Birliyində Dükkanlar bomboş olanda Kalpası atapılmayanda Bakıda bu məhlədə Alverçilər gündüz gecə Tapardılar müştəriyə Eli boyum al sekund içində Canım ay kubinka Uşaqlı billəli Canım ay kubinka Tən düşün eyləni Gəl ay müştəni Seçkinən beşləri Kubinka xəyallara Elə hey aparır məni Canım ay kubinka Uşaqlı dinləri Canım ay kubinka Təndir şöyəkləri Gəl gəl müştəri Seçkinən beşləri Kubinka xəyallara Elə hey aparır məni Kubinka xəyallara Elə hey aparır məni Kömürçü bazarında Sakkız satardı bir koca Beş dost koyup bir abbası Alardı manata sakkızı Mehriban kaygısız iller Ya da düşer hatıralar Mehlemizde çalardı caz Ama kim? Tüteyde mişopma abbas Bas is bas Canım ay kubinka, uşaqlı dinləni Canım ay kubinka, təndir şöyəkləni
gen gen ay müşteri. Seçkin enveşleri Kubinka hayallara ele hey yaparır beni. Canım ay Kubinka uşaklık illeri. Canım ay Kubinka tendir şöleyleri. Gel gel müşteri seçkin enveşleri Kubinka hayallara ele hey yaparır beni. Kubinka hayallara ele hey yaparır beni. Bombaydı o günlerimiz, saçsız şebekelersiz. Kalbimizde dostlarımız, yüreğimizde başımız. Biz büyümüşük mehlede, indir basamanın devinden. Tramvaylar hatta olanda, damlara kır salınanda. Canım ay Kubinka, tendir şöleyleri. Gen gen ay müşteri, seçkin enveşleri. Kubinka hayallara, ele hey yaparır beni. Canım ay Kubinka, uşaklık illeri. Canım ay Kubinka, tendir şöleyleri. Gel gel müşteri, seçkin enveşleri. Kubinka hayallara, ele hey yaparır beni. Kubinka hayallara, ele hey yaparır beni. Maşallah, mən istəyərdim belə Cəfər, sən buradasan, bugün Arzu buradadır, sizdən yenə bir şeylər eşidi. Çünki bu verilişi izləyirlər. Moskvada nə edəmsən sən? Mən edəməmişəm, indi yol gedirəm Moskvada. Sən özürdün, mən edəməmişəm. Gənc tamaşaçıların 50-liyidir, qatarla gedirikdir. Bax, bax, 3 gün, 3 gecə. 3 gün, hə, 3 gün. O adlar ki çəkir, amma olan ruhu şad olur. Məsələn, Nazım İbrahimov var idi, Allah ona rəhmət eləsin. Deməli, indi hamısı yoldur da, aktyordur, biraz içibzad eləyib. İndi haradasa yani, dayanmışıq, Rusiyanın hansı stansiyasını dayanmışıq, düşüblər aşağı, biri sigaret çəkir, biri nə bilim, tükandan nəsə alır. Bu da pejamada, hamısı pejamadadır o vaxtı. Hə. İndi poliz tərpənir, Nazım dayanıb belə, hamı çağırdı ki, Nazım gəl belə, belə əl eləyir. Hələ biri yola salır, eləyamadır. Bunu düşüb bir dəhər sonra cavanlar qaldırmışsın yuxarı ki, adam biz, mən də gecirəm deyir, xəbəri yoxdur, o qədər istəyir ki. İndikindən uzaq bir dəhər bir şey yadmışdı, onu danışayım. Deməli, nəyə gördüm indikindən uzaq? O zəlzələ günü yadımızdadır hamımızda. 2000-ci il, noyabrın 25-i, 11-ə 20-də ağış demiş. Meclis apardım, toy apardım mən. O vaxtı Qasinca Moskva, indi artıq başqadır, o bina da yoxdur. Amma hayıp o gündə. Bəli, bəli. Böyük zalda, birinci mərtəbədə. Deməli, bu 20 də ağış demiş, birinci ki, tal çox oldu. Qonşu zalda da diskoteka gedir. Mən dedim ki, bu yəqin, bunlar nə boyda ses veriblər o kolonkalara ki, o boyda əsir də, o boyda o dövlət obyekti, o qos obyekti, o, nə deyilək, o kooperativ tikili döyür ki. Ki o cür, hələ inandırım sənə ki, kardon o, yaşıyorlar, amma belə əsir. Adam, bu nədir? Neysə, ikincidə, uca bilindi ki, şey zərzələdir. Deməli, oradan inandırım səni ki, ikincidə daha big, yəni aləm qarşı, hamısı çıxıb inə. İndi sözüm onda yox. Mən de o toydan danışmadan başqa bir temana nasıl. Deməli, bir dostumuz həmin günü, nəyə görə bunu danışdım, zərzələ günü. Həmin günü başqa bir yerdə olub məclisdə. Həmin o zərzələ momentində gəlib yaxınlaşıb, görüb şəkillərdir. Şəkilçi şəkil çəkib. Biz o vaxtı biz restoranda işləyirdik. O restoranda həmin şəkilçi biz ilə ştatdaydı, işləyirdi. Həmin günü zərzələ günü toyda olub. Biz necə toyda olmuşuq, o da toyda olub, restoranda olmuyor. İndi o bir gün danışır. Deyir, bir nəfər deyir, gəldi, belə deyir, yaxınlaşdı. Gəldi ki, bəs şey deyir, bu şəkillər, sən çəkin, sənə neçə yedi şəkil? Deyib, məsəl o vaxtı da, onda o Şirvan periodu idi, deyəsən. Neysə, tutaq ki, kim ata, məsəl. Bu deyib ki, kim o, nə bahadır abi? Ha. Deyib, belə deyib, bir baxım o şəkilə, hələ əlini, şansa baxasın. Əlini uzadan da şəkilə o zərzərə başlayıb. Nə şəkil, nə filan, aləm qarışma, hamısı bir də baxıb görüb ki, bu şəkilçin alıb. Bir də baxdım, əmin adam deyir, küçədə yanında dayanıb. Hamısı aləm qarışıb, hamısı qaçıb çıxıb küçəyə, dayanıb yanımda.
Tünik bina bir şeyinə də aynında şey o nədir? Heç bir soyuq vaxtı idi. Ha bizdə də elə idi. Hamısı o kişilər, xanım, hamısı toy necə gəlsin. O gün mən lato aparırdım. Lato aparan günüm idi. Bir toya da söz vermişdim ki, latodan sonra çıxıb gəyərəm toyu idarə eləməyə razılaşmışdım. Və mən üzəri girən kimi təsəvvürlə gördüm aləm qarışıb. Bir xəmir idi ayağımın altında. Getdi belə bir də gördüm hamısı bayırdadır. Dedim ana nə oldu bu? Gəlin içəri. Abi içəri. Ana zəhrizənə də çıxmayır. Bax belə. İndi bu neysə? Bu deyib ki, bizim bu baxıb bir-birini tanıyıblar bunlar. Olan şeydir bu. Bu deyib ki, biz o şəkilçi sən idin. Heç dəxli yoxdur. Bu deyib ha. Deyib, o şəkil neçiyə idi? Baxıb deyib, bu dəridir, nədir, bu küçədə yanmış əsirik soğuqdan, bu deyir ki, şey. Düş şəkil, məsələn, bir Şirvana da, məsələn, o vaxtı. Bu qeyirib ki, hə, şeydir, neçədən şəkil idi? Deyir ki, 10 dənə şəkildir, məsələn, 20 dənə şəkil. Deyib ki, qardaşım, sən çatıb sahib, gələ bu 20 Şirvanı, şəkil zat istəmirəm. Bir dənə ikinci mərtəbədən qalx mənim paltomu nə olar, xahiş edirəm. Qorxusunda bir dənə mənim paltomu savaşaq edir, rədd olum çıxıb dedim. Buna deyib, nə? Rədd oldurəm, gedəsin, gedəsin. Heç dəxli var. Hə, doğrudan da elə şeylər var. Cəfər, mənim əzim, sən məsələn uzun müddət gənc tamaşıcılarda işlədin də uzun müddət. Sonra maşallah gəldin Akademik Milli Dram Teatrına. Fərq olub təbii ki, o teatrdan bu teatrda, yəni böyük teatrda gəldin, şükür Allah, bugün də orada tamaşalarım var. Halbuki, maşallah, o peşəkarları görmüsən də sən. Onların bu dəqiqə doğrudan da biz qoxusu üçün, həm özləri üçün də teatra girəndə adam həqiqətən də darıxır o insanlar üçün. Burada Ağa Sadıq Gərək Bəyli olub, Lütfün Məhməd Bəy olub, Səməndər Rızayev olub, Hamlet Qurbanov, Hamlet Xanzadə. Yəni, gör kimlər işləyib o teatrda. Həsən Turabovun özü, Ələbbas Qədirov. Yəni, gör kimləri görmüsən, kimlərini işləmirsən. Bunlar kadr arxasında, yəni istər o zakulisim deyirlər, onu tamaşaçılar başa düşmürlər də nədir? O zakulis qırağında olan hadisələr olub ki, gecikmiş idi səhniyə çıxmağa. Yəni hərdən fikirləşmiş, "Aa, sənin yerindir, çıx da, indi burada deyəmsə." Birdən məsələn çıxmışıq. Yəni bu insanlarla nə maraqlı başıba gəlibsə, istər gənc tamaşaçılar teatrında, İstər tamaşaçılardan bir dənə danışım. Susanna Məcidova var idi. Bəli, aktrisa. Bəli. Allah rəhmət eləsin. Gözəl aktrisa idi. Bəli, bəli. İndi qastroldayıq. Bizə çox qulluq edirlər də o vaxtı. O savxoz qonaq aparır, bu qonaq aparır. Yorulmuşuq açığı. Çünki belə oturursan, partkom, nə bilim, meskom, oran, sədir filan belə. Dedik ki, özümüz bir dəfə qoyun alaq. Gedə kəsə özümüz oturaq da. Məsələn, finkada, azadda belə şapşıpla özümüz rahat oturaq. Nə yaxşı, imkan var idi ki o vaxt. Var idi, hə. Allah şükür. Çünki hara gedirdik, elə kolxoz sədri özləri kəsdik. Eləyirdi. Biz bir gün oğradıq, özümüz deyilədik. Qoyun aldı, getdi, kəsdi, kebab zatırlar. Amma xeylaq qaldı belə. Susanna xanım da bizim yemək işimizə baxırdı abed vaxtı gün orta. Görün, bizi çağırır ki, gəlin. Gəlin, gəlin. Belə bir ştirxı var idi. Gəlin, gəlin, gəlmişik. Deyir, gör, soğuz pişirib belə kartoşka ilə ətdi. Sonra xanım, biz ət almamışdıq axı. Dünənki kebabdan qalmışdı, kartoşka vurdum yanına, soğuz elədim. Yiyin. Oysa bunu yedik, sabahsın gəlin də biz abiyyətə. Gəlin, gəlin, çörəyimizi yiyin, gəlin. Birinizin tamaşaya gedirik. Sulu xoraya pişirib belə. Gör, içində ət də var. Oysun xanım, ət almadıq. Dünənki soğuzdan qalmışdı, astımı. Demək ki, kebabı hiç kimse yedirsiniz o. Yola mirvar maçsıdır. Allah rəhmət eləsin, mirvarı Noruzova o alabaş avtobusları idi, qara pərdələr belə yellənir deyə. Kürdəmirdə bir 50 dərəcə isti var. Bu da oturub yelləyir özünü. Biz də arxada oturmuşuq. Qayıtdı ki, bir də gördük, əbədi bir məhşəl var, yanır orada. Beşində yanan da bu əbədi məhşəl. O məhşəlin yanına keçəndə arvad gördü bunu, yelləyirdi özünü, qeydi. Of, öldüm istidən, bağrımını söndürün. İndi can qala, həqiqətən də qan tər basır adamı gedir, bu yandan da bu yanır, onun dişlisi bir yandan qalır. Bağrımını söndürün. Valla, mən bu günləri sizə təşəkkür edirəm. Allah canımıza dəyməsin, səhnəmizdə nəsi olmayasınız. Bu günləri, yəni həftə içi 5 gün biz çalışırıq ki, insanlara gülüş bəxş eləyək. O insanlar da var ki, gülüşü başa düşməyən insanlar da var. O zarafatı başa düşməyən insanlar var. Yersiz yerli gülən insanlar var. Bu günləri doğrudan da mən bu günləri 3 veriliş var ki,
bu sevimli kanalda bir ad günüdür, bir prime show, bir de ki Çingiz'in saati. Bu nöqtəsindən gəlirəm sizin kimi dostlarım var, mən sevinirəm bu yükü gündə. Təşəkkür edirəm sizə. Gələndə nə gündə idiniz, incimiyim məndən. Qap-qara, bilirsən nə söylüyorum, mən deyim sənə. Biz axı köylə komandı, həmişə vaxtında. Dəqiq. Mənə həmişə gülürdülər, o vaxtı dövlət televiziyası vardı, bir kanalımız vardı. Bəli, bəli. Və ora gələndə mən indiyə qədər indi uşaqları görəndə orada yadıma, yadıma gəlir, mən gəlir, işıqla birinci işıq qurulur axı, hələ işıq qurulmayıb. Gəl deyəmişəm, qap-qara, zülmət, şey, studiyadır. İki studiya vardı o vaxtı. Bir də görürsən ki, bismillah, buradasan, deyirəm, ha. Ola bir işıqları quraq sonra gəldi. Deyir, mənə demiş, mən deyirəm, biraz tez. Ona görə sən yarım saat gözləyəndən sonra yalan Cəfər məndir. Cəfər çoğuna... deyər, mən yalan demərəm, Əliyağ əmi. Saat 11-də başlayırdılar səhər görüşdən çəkməyə. 9-dan gəlirdi, bir dənə lampanın altında otururdu. Ağzından hərdən su daxırdı, teksti oxuyurdu. Biz soruşurduq, neçədə gəlirdi? 9-dan əmi buradadır, tekstini oxuyurdu. Hərdən də birini yuxa aparırdı, onu mürgə atırdı burada. Çox sağ olun, hər birimizə minnətdara. Bu da axırı, indi görsün necə gülürsünüz. İndi Leyla'nı çağıracağım bir də. Çəkəcək sizi, özünüzü özünüzə göstərəcək. Əvvəl necə idiniz, axırda necə idiniz? Leyla, gəl mənim balam, gəl. Əla. Bax, çorramıyıb əhvarı yemir. Görsən necə deyişiblər. Çək bulağın qızım şəkilləri, zəhmət olmasa. Çox sağ ol, bala. Çox sağ ol, Leyla. Minnətdaram sənə.